Firuze. Şimdi biz Luhansk'tan 1970. Sabahlar, günler iyi. Oğun, iş yönüdür. Saat 6.30'da kalkmışık. Şimdi 7.15'dir. Kofemizi içtik. Bir tane hurma ile dincel. Şimdi 5-10 dakika çıkıyor yakin. Tüm şahlar da hazırdı. Of. Birinci gündü daha. Birinci gün, o deyirlər həmişə. Oğuz qanlı olsun. İnşallah. Yaxşı olun. Eləyəsən ki, külək sizin üzünüzə tərəf, ofisinin üzünə tərəf vurulsun ki, ofisinin gündə iyimi, qoxusumu, silahın qoxusumu o güllərin heyvana tərəf getməsin. Nasarok bizim dalınca bizim üstümüze hücum etmek istedi. Hemen çekildi qırağa. Öldürür de değil mi? Çünkü heç ona imkan da olmazdı. Bir de tüfəngimiz var. Ha, yok hayır. Balasını görə bir sene yedir. Vaxtında kaçtık. Ana Nasoro balasına görə agresivləşir. Gəlir ki, onu atakla çəkəcək. God, it was worst moment, a good worst moment. Vaxtından qaçdı. We was run in time. In time.
going with the calf this way. Yeah. Let's go. Maşına gedəndə o qədər şey görür bizə demir, niyə? Atmaq lazım deyil bizə, yatılmam, başa çürsən, ona gör demir. Amma bu heyvanı bu cür nəsəs dayanıda görmək mümkünsüz, mümkünsüz. Mən onu hələ nə qədər bir saat axtardım, sonra tapdım. 10 dəqiqə, 15 dəqiqə, yəni bir saat, yəni 10 dəqiqə mən onu axtardım gözümlə. Ta ki, beni okulu qoyunanırsam, düşəngi görəcəm, görmədim. Excellent. Excellent shot. Heilmann, tebrikler yana sana kardeş. Çok sağ olun. So, but it's good shot, huh? You see? Very, very good and a very old bull. Old bull. Very old koca bull. Bir hayvan. Very good. Thank you. Sagol. Thank you very much. Pleasure. Thank you for your eyes. Cloud. Thank you for your eyes. I am very, very, very thanks to you. Your eyes very sharp, and the animal what you are saying between these trees impossible to see with normal eyes. You have good experience in your life. Aha. Thank you very much. Aha. Birinci hayvanın da Erman gel. Head up. Tamam. Head up. Stand still. Head up. Ah. Birinci hayvanın da Erman. Evet, yani zakon belada. Hi guys, today is 17 June 2022 and we are in Namibia. We hunt today a nice trophy oryx with our PH, professional PH, Mr. Cloud.
Thank you very much, Mr. Cloud. You are so best, and your eyes is very sharp. And I was surprised how you can see. In impossible to see that animals. You can see. I don't believe it. Really, you. This animal was sleeping. In sleeping time, you see in this area. Which one? Impossible. But you recognize the animal in the 200-250 meters. So we come very close and we shoot. I'm very happy to have nice trip, nice enjoy with you in this trip. Thank you very much, Mr. Cloud. It's a pleasure. Really, I should have one more trophy with you. Yes, we in try. Namibia. Bizim zaftrakımız böyle. Bunu olar, bunu olar, bunu olmaz. Bunu olmaz. Bu dakika biz leopard. Belə bir şey bait deyilə buna. Bax, leopard üçün qoyurlar bu ətləri. Tuşaları ki gecə gəlsin və gecə gəlir. Və gecə gəlir. Biz bunu burada gördük. Göstərəcəm sizə. Baxın, baxın. Görürsünüz. Leopardın izidir. O burada gəzərək əti yeyərək. Baxın, yuxarı qalxır. Və onu yavaş-yavaş yiyir. Salam mənim. Ay, mənim. Bizə yaldı ki başa saldım ki vəziyyət nə yerdədir. Yes. No. Okay, come. Come. Get there. Get there.
Thank you, Lord. We work for it. Yeah, good job. We work for it. Good job, Erman, good job. We work for it, really. You're a good guy. Listen to me, I just need to explain to you the situation. The first shot, it was in the locked. Yeah, at your finger. Finger on the... Yeah. Sure, when when I make the lock, it shoot. Yeah. When you make the lock, you do this. Yes. It's automatic. No problem, no problem. It happens. We got your bull. Congratulations, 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 congratulations. Okay. Thank you very much. Yeah. Selam dostlar. Bugün iyun ayının 19'u, ovumuzun 3. günüdür. Namibya'dayız. Namibya ovundayız. Bu günleri günortadan sonra tezden yeniden ova çıktık rançodan. 10 dakika bir istikamette gidenden sonra bu ilanların bir sürüsünü gördük. Bizi uzaqdan görən kimi qaçdılar. Külək, bəlkə külək əsirdi bizə tərəf. Amma hiss elədilər, heyvanlar bizi, iyimizi hiss elədilər, nəsə. Bizdən uzaqlaşdılar. Bizim PH hunterımız, yəni professional hunterımız, Mr. Claude, çox gözəl, çox gözəl, yəni oputu ola-ola. Maşını sürdü 6-7 kilometr onların qarşısına və üzümüzə külək əsən tərəfə başladıq heyvanlara tərəf hərəkət eləməyə. Deyim ki, bir saat azdır. Bir saat piyada gəzəndən sonra 40 dəqiqə. Biz haradasa bir 500 metrə qalmış binokuldan bunları gördük və başladıq bunlara yaxınlaşmağa. Yavaş-yavaş kol arxasına gizlənə-gizlənə növbəti 1 saat 45 dəqiqə biz demək olar ki sürünə-sürünə belə əyilib gəzə-gəzə heyvanlara yaxınlaşdıq. Heyvanlar sürüdə çox idi, biz də yaşlı və böyük heyvan atmalıydıq və erkək heyvan atmalıydıq. Ona görə Peyçin bizə verdiyi məsləhətlər çox önəmli idi. Fiyeç bizə məsləhətləri verəndən sonra biz bildik hansı heyvanı atacaq. Silahı hazırladıq. Gülləni atarkən orada pırdaxranitsil var, onu açmalıydıq. Pırdaxranitsili açanda əlim qəflətən kuruçoka deydi. Güllə açıldı, mən özüm birdən şoka qaldım ki, bu nə atışdır. Amma özüm də durdum, durdular uşaqlar, baxdı, sən neynədin, dedim, valla əlim pırdaxranits açanda güllə atıldı. Hamısı təsəlli verdi mənə ki, heç nə olmaz. Həmən başladıq düşməyə təzdən bunların dazən. Növbəti yarım saat bunu təqib elədik və haradasa 180-190 metrə arası nişan aldım. Biraz ən böyüklərini seçdim, buynuzu, ən böyüklüsü istədim ki olsun trofeyimiz. Seçdim trofeyi, amma heyvan elə tərəfdən dayanmışdı ki, arxası bizə tərəf idi. Hələ istəyirdim, bilmirdim hara atım. Amma nişandaydı. Ya baldırına atım, ya qarnına atım, belə yandan, düz arxa tərəfindən dayanmışdı. Elə bir dənə mıqnavenə belə an gördüm ki, heyvan boynunu beləncə əydi. Sağa, sağa əyən kimi düz boynundan tutuzduran kimi elə heyvan orada canını tapışırdı. Beləliklə ovumuz nasil olduq, bizə qismət oldu, indi hasil oldu. Biz də bu günləri Allahımıza çox şükür edirik ki, bu cür nə heyvan bizə qismət oldu ovumuza. Bizimlə olun, bizimlə qalın, növbəti gözəl sujetlər sizi gözləyəcək. Namibiyada ov zamanı qəribə torpaqdan dağ şəklində qurulmuş ev belə lori dildə qarışqalar özlərinə
böyle dağ şeklinde ev qurmuş. Buna ev. Bunun içərisi tam piramidalardan ibarətdir. İndi burada qış olduğuna görə, amma istidir, hava 24 dərəcədir. Amma bu ayları burada qış olduğuna görə, bunlar görsən. Amma bunları indi qırsaq və içərisində baxsaq, tunel şeklində, belə piramida şeklində onların yuvalarını görəcəyik. Soyuq olduğuna görə, bugün onlar görsənmir və bütün yayda daşıdıqları ərzaqı içərdə onlar yiyirlər, yaşayırlar. Yağışlar vaxtında, burada demək, bizim peçin həyat yoldaşı danışdı ki, maraqlı belə bir şey, yağış vaxtlarında, yağış sezonlarında bunların ətrafında gözəl göbələk, Mayova adlanan, Mayova adlanan gözəl şeylər əmələ gəlir, bitir, göbələklər. O göbələyin dadı çox belə gözəl və dadlıdır. Onların ölçüləri isə belə əl boyda. Əldən də biraz böyük. Bunun ancaq ətrafında əmələ gəlir. Belə qəribə bu günləri, bu əhvalatları eşitdik. Belə, bu qədər. Yenədən biz Afrikada yox, Nabibiyada yox, bizimlə olun. Maraqlı süjetlər göndərəcəyik. Hələlik. 10 dəqiqəyə hal-hazırda ova çıxırıq maşınlardan. Gördüyünüz kimi səhər sübi Namibiyada belə bir təmiz hava və belə bir görünüşlə açılır. Çox maraqlıdır. Hər də belə yadda qalandır. Çox maraqlı və yadda qalandır. İnşallah yəqin ki, bugün də gözəl çəkilişlərimiz olacaq. Ki, sabahı 21 Jun, yun, Namibiya. Afrika. Belə şey görmüşdünüz Afrikada. Yun ayında buzlar, başının üstündəki şeylər hamısı qara dönür. Çox soyuqdur. Burada qışdır, niyə də? Çox vəziyyət belə əvvəllə başdı. -6 bugün. Biz ova çıxmışıq. Həyəcan yaşamalı.
Yes. Yes, good shot. Reload, reload. Biz ready. Reload. Go left, go left. It's my bullet. It's go left. Evet. But good shot, good shot. I like. Emma, yakışıdı. Yakışıdı. First. No. Good shot, good shot. Good shot. Good shot. Good shot. Congratulations, Salman. Well done. Well done. Perfect shot. By the way, perfect shot. Salam dostlar. Bu günler 21 Yun Namibya. Biz obumuzun 5. günü. Allah bize bu heyvanı kismet eledi. Heyvan adı Kududur. Bugün saat 7'den ova çıxdıq. Ovun başlanğıcı pis təsirat vermədi. Çox soyuq idi. -6 dərəcə. Hər yer buz idi. Şehlər, kürsülər, arabanın üstündəki hətta kürsünün üstündəki şey qar şəklində dönmüşdü. Soğuq idi. Birinci anlar çox iyi nəticələrə gəlməyimizə imkan verdi. Çünki gördük heyvan var səhər sübdən. Bir heyvanı gördük kuyunu. Biz yaxınlaşa bilmədik. Çox uzaq idi, 500 metr idi. Atmaq istədik. Məsləhət görülmədi. Yaxınlaşmaq lazımdı. Bir sürü kuyu heyvanı bu heyvanlardan gördük. Rahatça düşdük. 150 metre bizə imkan verdi, yaxınlaşdıq. 150 metrədən bir güllə ilə heyvanın sinəsindən vurduq. Heyvan 30 metre qaçandan sonra yerə düşdü. Bu günləri Allah bizə qismət elədi, bu kuyunu biz vurduq. Bundan sonra sizdə Namibiyada yaşanan həyəcanları sizə çatdırmaq bizim borcumuzdur. Bizimlə qalın, bizimlə olun. Növbəti süjetlərimiz, maraqlı süjetlərimiz sizi gözləyəcək. Ha la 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 la.